Hər vaxtınız xeyirli olsun dəyərlı Past TV izləyiciləri, dəyərli Azərbaycanlılar. Bu gün mən sizlərə Mirhəsən Seyidov əslində kimdir? Sumqayıt ermənisi, yaxud Azərbaycan ermənisi? Necə oldu ki, Neftçalanın icra başçısı oldu? Onun əslində qohum əqrabaları kimdir? Oğlu və s. Ümumiyyətlə, belə deyim də, ifşa hakimiyyəti rejimi və hakimiyyətə rejimə bağlı olan fərqi yoxdur. Onlara xidmət edən kimliyindən asılı olmayaraq hər kəsi İfşa eləməkdə Pas TV yaxud mən Süleyman Süleymanlı davam edirəm. Beləliklə, yaxın əlaşın videomuzu başladıq. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar, öz yerini, bəli, məs, görürsüz şəkildə də öz yerini bilməyən Sumqayıt ermənisi Mirhəsən Seyidovu İlaməliyev Neftçala rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edibdir. Təsadüfi deyil ki, İlham Əliyev bax bu cür öz yerini bilməyən kreslo tamahkarları vəzifələrə gətirir. Vikipediyada Mirhəsən Seyidov adının qarşısında saхта sayısız hesabsız titullar yer alır və ağıl dəryası kimi təqdim olunubdur. Bunu həddindən artıq şişirdən və arxasında dayanan əslində kimdir? Kimdir ki, gənc yaşında bu qədər vəzifələrə yiyələnibdir? Nəftçəli rayon icra hakimiyyətinin başçısı, İrəli İctimai Birliği'nin sədri, Azərbaycan Respublikası Təhsil Nazirliği müşahidə şurasının üzvü, Azərbaycan Respublikasının Gənclər Fondu müşahidə şurasının üzvü, Milli Karate Federasiyası baş çatibi Türk Şuraşı Gənclər Platformasının prezidenti. Mirə sənin bədən quruluşu, hə-hə, <laughs> idmandan nə qədər uzaq olsa da, amma Karate Federasiyasının baş katibliyinə necə yaxın oldu əcəba, dəyərlən vətənlər. Və Azərbaycan Respublikası Ekologiya və Təbiət Sərvətlər Nazirliyi İctimai Şura üzvü. Bu vəzifələr silsilə bu vəzifələr silsilə silsəsi ilə hələ siyahının sadəcə kiçik bir hissəsidir. Cəmaatın Balaları işsizlikdən əziyyət çəkir, canına qəsd edir. Bu işlə təmin oluna bilmirlər. Heç bir işlə təmin oluna bilmirlər. Amma Mirəsən Seyidov kimlər min işə yiyələnirlər. Bu da mövcud hakimiyyətin kör ədalətinin təbii ki, nə dərəcədə ədalətli olacağının göstəricisidir. O qədər savadlı, istedadlı, zəhmətkeş gənclərimiz hamısı işsiz, gücsüz qalıb, dəyərlən vətənlər. Mirhəsən Seyidov, o savadlı, kasıb-küsüb gənclərimizdən axı bunun bu vicdansızın nəyi artıqdır? Təbii ki, uşaqlıqdan atasının haram pulları hesabına yağbal içində böyməsi, gecə klublarında keçirdiyi həyat tərzi, eşq, iştiraq məclislərində iştirak etməsi, gənc qızların əhəditəsində keş çəkməsi, e, artıqdır ki, Neftçala Nəftçəli rayon icra hakimiyyətinin başçısı olma, lü, belə deyim də, lüksuna da sahib olubdur bu adam, bunun oğlu. Bəli. Mir Əsədin atası Mir Heydər Rusiyanın Volqoqrad şəhərində, bəli, Volqoqrad Bakı Dostluq Parkı arası ərazisinin sahibidir. Parkın içində Heydər Əliyevin büstü həyat və fəaliyyətinin əks etdirən, belə deyim də, eksponatlar Qız qalasını təcəssüm etdirən abidə səhnə və ya xud uşaq meydançaları, ailəvi kafe və digər ticarət obyektləri yer alır. Parkın açılış mərasimində Leyla Əliyeva şəxsən iştirak etmişdir. Aha, Mirsənin atası Mir Heydərin parkın içində Heydər Əliyevin büstü Həyat və fəaliyyətinin əks etdirən, belə deyim də, eksponantlar jestinə görə oğlu Mirhəsən Seyidov Leyla Əliyeva ilə dostluq şərəfinə nail olmuşdur. Bəli, dəyərlən vətənlər, dəyərlə Azərbaycanlılar, mən həmin bu Mirhəsən Mir Həqqisəp nədir bunların familiyaları. Burda saxlayıram. Növbəti ikinci videoda Mirhəsənin Rusiyada bir-bir Rusiyada harda obyektləri, kafeləri, restoranları İlham Əliyevlə həmin bu balaca uşağı kim təyin eliyiibdi? Onun, onun İrəli İctimai Birliyində sağ əli olan kim, hansı qızı, üzr istəyirəm qıza təcavüz elədi və qız özünü öldürdü və nəhayət sonda bu kimin qohumudur? Həmin bu Səidov. Səidov, Səidov. Mirqafar mı? Növbəti videoda hamısını görəcəksiniz, biləcəksiniz. Deməli Bu birinci videoydu dəyərlən vətənlər. Öldü var, döndü yoxdu. Buların hamısı nə qədər ki vicdansızlıq, şərəfsizlik edəcəklər. Bir o qədər Past TV-də bunlar ifşa olunacaq və təbii ki üzə qoyulacaqlar. Bir biz Azərbaycan xalqı bu vicdansız, bu şərəfsiz məmurlarını tanıyıb bilməlidir. Past TV-də qalın. Bura çox maraqlıdır. Sağ olun.